Herkese salam. Bugünkü mövzumuz Azərbaycanın torpaq örtüyü, bitki örtüyü və heyvanat aləmidir. Azərbaycanda düzənliklərdən dağlara doğru torpaq tipləri fərqlidir. Azərbaycanda torpaq tiplərini iki qrupa bölmək olar: dağ və düzən torpaq tiplərinə. Dağ torpaq tiplərində humusun miqdarı çox olur və buna görə məhsuldarlığı da çox olur. Həm də bu torpaqlardan dəmiyə əkinçiliyinin inkişaf etdirilməsi üçün istifadə edilir, yəni suvarma əkinçiliyinin. Amma düzən torpaqlarında humusun miqdarı az olur, buna görə məhsuldarlığı da az olur və burada əkinçilik suvarma şəraitində inkişaf etdirilir. Düzən torpaq tiplərinə hansı torpaqlar aiddir? Boz, bozqonur, bozçəmən, şorakətli, şoran, açıq şabaldı, şorakətli bozqonur, alüvyal çəmən meşə, bataqlıq çəmən və podzollu sarı qleyli torpaqlara aiddir. Dağ torpaq tiplərinə isə dağ çəmən, dağ meşə, dağ qara, dağ şabaldı və dağ sarı. Boz torpaqlar Kür-Araz ovalığında 150-200 metr yüksəkliyə qədər ərazilərdə yayılıb. Burada 150-200 metr deyəndə Kür-Araz ovalığının Böyük Qafqaz və Kiçik Qafqazla qovuşduğu hissədəki 150-200 metr hündürlüyə qədər olan ərazilər nəzərdə tutulur. Bozqonur torpaqlar Qobustan, Abşeron, Cənub-Şərqi Şirvanda geniş yayılmışdır və bu torpaqlardan Azərbaycanın qış otlaqları kimi istifadə edilir. Ümumiyyətlə qış otlaqları Küdrü Şirvan, Kür-Araz ovalığında və Ceyrançay ovalığında geniş yayılıb. Boz çəmən torpaqları Kür-Araz ovalığında Muğan, Salyan, Şirvan, Mil və Qarabağ düzlərində, bir də Naxçıvanın Şərur və Ordubad düzlərində geniş yayılmışdır. Bozqonur, boz və boz çəmən torpaqlarında suvarma olmadan hər hansısa bir əkinçiliyin inkişaf etdirilməsi mümkün deyil. Və bu torpaqlarda pambıq, payızlıq taxıl, tərəvəz, ağşanı və qaraşanı üzüm sortları, şəkər çuğunduru, bostan bitkiləri, cənub meyvəçiliyinə aid olan zeytundur, badamdır, püstədir, əncirdir. Bir də quru subtropik meyvələr. Bura isə nar, heyva aiddir. Bunlar boz, bozqonur və boz çəmən torpaqlarında yetişdirilən bitkilər idi. Şoran torpaqlar Kür-Araz ovalığı, Qobustan, Abşeronda, Şərur Ordubad düzündə talalar şəklində yayılmışdır. Ümumiyyətlə bu ərazilərdə şoranlaşmaya məruz qalan torpaqlar çoxdur, yəni geniş yayılır. Bu torpaqlarda şoranlaşmanın əsas səbəbi suvarmanın düzgün aparılmamasıdır və şoranlaşmış torpaqların bərpa olunması üçün əlavə xərc tələb olunur, yəni meliorativ tədbirlər həyata keçirilməlidir. Meliorativ tədbirlər deyəndə torpaqların bərpası nəzərdə tutulur və torpaqların bərpası üçün torpaqlar duzdan təmizlənməli və müəyyən gübrələnmə işləri aparılmalıdır. Bəs bu düzgün suvarılmama nəticəsində şoranlaşma necə baş verir? Deməli, düzən torpaqlarında suvarılma vasitəsilə əkinçilik inkişaf etdirilir. Yəni suvarma olmadan burada əkinçiliyin inkişafı mümkün deyil. Və bu suvarma aparılan zaman kör-körənə şəkildə aparılır. Kör-körənə deyəndə nə nəzərdə tuturam? Yəni lazım olduğu qədər su verilmir, lazımdan artıq su verilir bitkilərə və bunun da nəticəsində həmin sular qurunt suları şəklində toplanır. Nəticə olaraq qurunt sularının səviyyəsi qalxır və buxarlanma baş verir. Buxarlanma baş verdiyi zaman həmin qurunt sularındakı sular buxarlanır, yəni hava isti olduğu vaxt həmin sular buxarlanır. Onun tərkibindəki duzlar isə torpaqda qalır. Bunun da nəticəsində şoranlaşma baş verir. Şorakətli bozqonur torpaqları isə Abşeronun qərbində, Qobustanın cənubunda, Acınohur düzündə və Samurdəvəç ovalığının cənub-şərqində yayılmışdır. Açıq şabaldı torpaqlar Gəncə, Qazax və Mil Qarabağ düzlərində geniş yayılıb və bu torpaqlarda əsasən suvarma şəraitində taxılçılıq, tərəvəzçilik və üzümçülük inkişaf etdirilir. Daha sonra çəmən meşə torpaqları. Çəmən meşə torpaqları şirin yeraltı suların səthə yaxın olduğu ərazilərdə inkişaf edir. İnkişaf edir deyəndə yəni yayılır. Həmin ərazilər Şollar düzü, Qanıq-Əyriçay vadisidir. Bundan başqa Kür, Araz və Qanıq çaylarının subasarlarında da çəmən meşə torpaqları və yaxud da alüvyal çəmən torpaqları geniş yayılmışdır. Bataqlıq çəmən torpaqları isə Salyan və Mil düzlərində, bir də Ağzıbir-Çala gölünün ətrafında yayılıb. Daha sonra Sarı dağ meşə, podzollu sarı və podzollu qleyli sarı torpaqlar rütubətli subtropik iqlimə malik olan ərazilərdə yayılıb. Bu ərazilər Talış dağlarının ətəkləri və Lənkəran ovalığıdır.
Və torpaqların sarı olmasının əsas səbəbi torpağın tərkibində dəmirin çox olması ilə əlaqədardır. Azərbaycanda sarı torpaqlarda hansı meyvələr yetişdirilir və yaxud hansı bitkilər yetişdirilir? Bunlar çay, limon, tütün, feyxua, bir də faraş tərəvəzçiliyidir. Faraş tərəvəzçiliyi deyəndə tez yetişən tərəvəzlər nəzərdə tutulur. Düzən torpaq tiplərindən danışdıq. İndi isə dağ torpaq tiplərindən danışaq. Dağ torpaq tiplərindən sarı dağ meşəni də artıq qeyd elədik. İlk olaraq başlayaq dağ-şabalıdı torpaqlarından. Dağ-şabalıdı torpaqlar Böyük Qafqaz və Kiçik Qafqazın ətəklərində 400-800 metr yüksəkliklərdə yayılıb. Naxçıvanın orta dağlığında, Ceyrançöl Acınohurda, Talış dağlarında Brovar silsiləsində yayılıb. Dağ-şabalıdı torpaqlarının yayıldığı əksər ərazilərdə yer səthinin meylliliyi 2 dərəcədən yüksək olur. Bu da suvarma zamanı su itkisinə və torpaqların münbit qatının yuyulmasına səbəb olur. Dağ-şabalıdı torpaqlarında əsasən dəmiyə şəraitində əkinçilik aparılır. Qismən isə suvarma əkinçiliyi də həyata keçirilə bilir. Üzüm, taxıl, günəbaxan və kartof becərilir. Daha sonra dağ-meşə torpaqları. Dağ-meşə torpaqları 700-2000 metr arasındakı hündürlüklərdə yayılıb. Mülayim isti və soyuq iqlimə malik olan dağ meşələrində yayılmışdı bu torpaqlar. Rütubətliliyinə görə dağ meşə torpaqlarını 2 növə ayırırlar. Dağ qonur və dağ qəhvəyi torpaqlar. Dağ qonur torpaqlar rütubətli ərazilərdə fıstıq və vərəs ağaclarının altında yayılıb. Dağ qəhvəyi torpaqlar isə nisbətən quraq ərazilərdə palıd ağacının üstünlük təşkil etdiyi alçaq dağlıq meşələrdə yayılmışdı. Dağ qonur torpaqların rəngi dağ qəhvəyi torpaqlara nisbətən daha tündür və dağ qonur torpaqlarda humusun qalınlığı da dağ qəhvəyi torpaqlara nisbətən daha qalındır. Bunun əsas səbəbi isə odur ki, dağ qonur torpaqlarının yayıldığı meşələrdə ağaclar daha sıxdır və buna görə də həmin ağacların qalıqları humusun miqdarının da çox olmasına səbəb olur. Onu da qeyd edeyim ki, əkin sahələri salınan zaman yamacın meyilliliyi və səmti önəmlidir. Belə ki, cənuba istiqamətli və teraslaşdırılmış yamaclar əkin üçün daha uyğun hesab edilir. Nəyə görə cənuba istiqamətli yamaclar daha uyğun hesab edilir əkin üçün? Çünki Azərbaycan şimal yarımkürəsində yerləşir və günəş Azərbaycana hansı istiqamətdən düşür? Cənub istiqamətindən düşür. Həm yay, həm də qış aylarında fərqi yoxdur. Buna görə də əkinin cənub istiqamətli yamaclarda aparılması daha uyğun hesab edilir. Çünki əkin aparılan zaman günəş şüaları, günəş radiasiyası çox önəmlidir. Bundan başqa qırılmış meşələrin yerlərində dağ çölləri yaranır və bu dağ çöllərində dağ-qara torpaqlar yayılır. Dağ-qara torpaqları yüksək məhsuldarlığı ilə seçilir və onlar, yəni bu torpaqlar Şamaxı, İsmayıllı, Daşkəsən, Gədəbəy və Xocabənd rayonlarında geniş yayılmışdır. Dağ meşə torpaqlarında taxılçılıq, meyvəçilik, kartofçuluq və tərəvəzçilik inkişaf etdirilir. Son olaraq dağ-çəmən torpaqlarını qeyd edeyim. Dağ-çəmən torpaqları Böyük Qafqaz, Kiçik Qafqaz və Naxçıvan dağlarında 1800-2000 metrdən yüksək olan ərazilərdə yayılıb. Bu torpaqlarda rütubətlənmə əmsalı birdən böyükdür və onlar çobab və ab çəmənliklərinin altında inkişaf eləmişdilər. Dağ-çəmən torpaqlarının 3 yarım tipi var. Torflu, çimli və ibtidai. Torflu dağ-çəmən və ibtidai torpaqlar yüksək dağlıq ərazilərdə yarandığı üçün bitkilər tədricən çürüyür və torflu dağ-çəmən bir də ibtidai tip yaranır. Bunlar dağ-çəmən zonasında yaranır. Dağ-çəmən zonasından aşağı hissədə isə bitki köklərinin çox olduğu ərazilərdə çimli dağ-çəmən torpaqları yaranır. Bu torpaqlardan isə biçənək və yaylaq, arıçılıq, bir də həyətyanı təsərrüfatlarda tərəvəzçilik məqsədi ilə istifadə edilir. Ümumiyyətlə, bu torpaqların yayıldığı ərazilərdə iqlim çox soyuq olduğuna görə burada əkinçiliyin inkişafına maneə yaranır. Amma heyvanların otarılması üçün əlverişlidir. Bir şey də qeyd edeyim ki, burada heyvanlar həddindən artıq çox otarıldığı üçün torpaqların məhsuldarlığı da aşağı düşür. Daha hündür dağlıq ərazilərdə isə iqlim soyuq olduğuna görə həm də meyillilik çox olduğuna görə torpağa əmələ gəlmə prosesi üçün əlverişli şərait yoxdur.